Salam dostlar, Avtobaz Əfirdədir, mən DJ Tural və bugün biz Kiyev şəhərindəyik. Burada yağış yağır, Bakıda 38 dərəcə istilikdir və arxamda isə bu üzü və üstü çadralı bir avtomobildir. Bu yeni nəsil Santa Fe-dir. Bəli, növbəti avtobazımız yeni Santa Fe-yə həsr edilib. Bu avtomobillə mən bu ilki Cenevrə avto sərgisində tanış olmuşam və bizim YouTube kanalımızda aşağıda linklərdə həmin avtomobili yaxından görə bilərsiniz. Amma bu dəfə biz media test drive-a gəlmişik. Beləliklə biraz yaxın olun, maraqlı olacaq. Dostlar, biz Ukraynanın gözəl yaşıl təbiətindən həm ləzzət alırıq, həm də yeni Santa Fe-ni çəkirik. Bax, mənim arxamda olan göy rəngli 2.4 GZI 8 pilləli avtomat sürətlər qutusunda təhcil olmuş bir Santa Fe-dir və yaxın dəqiqələrdə bu Santa Fe nələri bacarır, görəcəksiniz. Beləliklə, dostlar, biz avtomobilin həm xarici, həm də daxili quruluşuna tanış olmağa başlayırıq. İlk olaraq gəlin ondan başlayırıq ki, yeni Hyundai Santa Fe dizayn olaraq tamamilə dəyişib. Yəni, məndə bundan öncəki Santa Fe var deyə bunu əminliklə deyə bilərsiniz, siz özünüz də bunun şahidi ola bilərsiniz. İlk dəyişilən yer məhz onun gündüz hərəkət fənərlərinin dizaynının və ölçüsünün dəyişməsidir. Bəli, bu gündüz LED, ona HED deyirlər, gündüz hərəkət fənərləridir. Bu Santa Fe-lərdə adətən bu aşağıda olan, məsələn, bu duman farasının üstündə olan gündüz hərəkət fənərləri idi. Burada isə tamamilə dəyişilib. Və əsas işıqlar, məhz yaxın vuran və uzaq vuran işıqlar, lupalı və dönmə işıqları bax bu cür böyük bir hissədə yerləşdirilir. Ön radiator barmaqlıqları artıq klassik Hyundai-ın özünün yeni seriyalarında tətbiq edilən radiator barmaqlıqlarıdır və
iri Hyundai logosunun altında məhz önü göstərən kamera yerləşdirilir. Kameralara dedik, kameralardan danışırıqsa burada biz təbii ki 360 dərəcə kameradan danışmaya bilmərik. Kameralar avtomobili 360 dərəcəni əhatə edir. Biz avtomobilin arxasında, önündə, yanında nə baş verirsə onları da görmüş oluruq. Ön parktroniklər və digər premium avtomobillərə nələr lazımdırsa bütün bunların hamısı bu avtomobildə yerləşdirilir. Keçirik avtomobilin yan hissəsinə və bu avtomobil ölçü olaraq digərindən, yəni bundan öncəki sələfindən tamamilə fərqlənir və böyük bir avtomobildir. Həm ön oturacaq, həm ikinci sıra, həm də üçüncü sıra oturacaqlar üçün avtomobilin bütünlüklə böyüdüyünü, enli olduğu və təkər bazasının böyüdüyünün şahidi oluruq. Gəlin qapılarla tanış olar. Qapılarda bax bu cür düymələr var. Bu həm bloklamaq və həm də açarsız daxil olmaq üçün olan bir sistemdir. Keçirik avtomobilin arxa hissəsinə və mən hesab edirəm ki, biz bu arxa hissəyə xüsusi yer ayırmalıyıq dizayn baxımından. Arxa dizayn tamamilə fərqlənir. Dizayn olaraq həm xətlərin simmetrik olaraq gəlməsi və arxada böyüklüyünün və qabaritliyini göstərilməsi ilə bağlı. Arxa işıqlar tam belə fikir verin. Sanki içəriyə doğru 3D effekti verən stop işıqları ilə təchiz olunub. Bu tam LED işıqlardır və arxa duman fənərləri və arxa hərəkət fənərlərini isə bax bu cür alta yerləşdiriliblər. İkili dizellərdə ikili səs boğucusu, benzin mühərriklərdə bir enli səs boğucusundan istifadə edilir. Əgər biz avtomobilin arxasından danışırsa, deməli onun baqaj yerinə də bir nəzər salmalıyıq. Baqaj yeri iki sürətlə açılır. İki sürət rejimi var. Baqajda iki sürət rejimi necə əsaslandırır? Yəni bir asta özünüzə uyğun seçərək həm asta rejimdə açılmasını, həm də sürətlə açılmasını da özünüz üçün ayarlaya bilərsiniz. Gəlirik baqaja. Baqaj həcmi 1003 litrdir. Yeni Santa Fe-də bizdə olan 5 nəfərlik yer gəlmişkən Santa Fe-də yeni Santa Fe-də artıq baqaj həcmi əvvəlkindən daha da böyükdür. 1003 litr sinifi üçün ən böyük baqaj həcmidir. Sinifində yeri gəlmişkən lider SUV-də Hyundai-nin ən çox satıldığı model məhz Santa Fe-dir və öz sinifinin də ən yaxşı üstünlüklərini bu avtomobildə göstəriblər. Bu oturacaqların qatlanması üçün olan ikinci sıra oturacaqların qatlanması üçün olan düymələrdir. Və Kirel səs sistemidir ki, bu yüksək səsləndirməni təmin edir. Beləliklə, avtomobilin xarici görkəmin məsələsindən bu qədər mən avtomobilin daxilinə girirəm və görək avtomobilin içərisində nələr var. Fikir verirsiniz, onlarda qara şüşələr icazə var. Mənim diqqətimi ilk cəlb edən nədir? Dostlar, bu audio sistemin bax bu cür dizaynda olmasıdır. Yadınızdadırsa, mən Cenevrə avtosərgisi ilə bağlı reportaj hazırlayanda bu avtomobil haqqında danışmışdım. Amma avtomobilin texniki parametrlər haqqında o qədər də çox məlumatımız yox idi. Beləliklə, bu avtomobilin bu hissəsi, fikir verirsinizsə, taxta elementləri olan bir bu plastikdir. Amma taxta elementi, yəni premiumluq artırmaq üçün olub. Yaddaş paketidir, 1 və 2 yaddaş paketidir. Bu 1 və 2 yaddaş paketi həm avtomobilin oturacağının, həm head display-inin və də güzgülərin vəziyyətini yadda saxlamaq üçündür. Güzgülərin kontrol edilməsidir, güzgülərin blok edilməsidir, qapıların blok edilməsidir və ən əsas məsələlərdən biri bu düyməni biz aktiv etdiyimiz zaman arxada təhlükə varsa qapı İndi açılır, amma maşın arxadan gəlirsə, bu qapı açılmayacaq. Məhz bu düymənin vasitəsilə bunu etmək mümkündür. Oturacaqların burada kontrol edilməsi var. Aşağı, yuxarı. Baxın, belə bir şeydir. Gəlin keçək avtomobilin içərisinə. Beləliklə, hava vurucularını belə sportiv hazırlayıblar dizayn olaraq. Və keçirik ön display. Ön display mənim çox xoşuma gəldi. Və avtomobilin idarə olunma modundan, ayarlamasından asılı olaraq bunun rəngləri də dəyişir. Əgər biz idarə etmə modunu dəyişib ekonom rejimə salırıqsa, artıq display yaşıl rəngdə yanacaq. Əgər biz onu sport rejiminə salırıqsa, display artıq qırmızı, narıncıya çalan qırmızı rəngdə olacaq. Əgər biz smart rejimə keçiriksə, artıq o göy rəngdə olacaq. Yəni, ənənəvi göy display bu Hyundai-nin özünün kosmosundan olan belə deyək də kosmik elementlərinin rəngidir. İndi görün alətlər paneli necə işə düşür. Qoy sönsün.
Alətlər paneli belə işə düşür. Belə ki, avtomobilin təchizatı ilə bağlı nələr var? Bir, zolaq tanıma, sürücünün vəziyyətinə nəzarət, tam 360 dərəcə təhlükəsizliyi, Hyundai Safety, yəni Hyundai təhlükəsizliyi var. Burada isə biz rejimləri, təbii ki, display görünmə rejimlərini dəyişə bilərik. Həm sürətimizi göstərə bilərik, həm kompas hansı istiqamətdə dayanmışıq onu göstərə bilərik. Avtomobilin zolaqlarla bağlı assistenti hansı rejimdə hərəkət edirik onu göstərir. Hərəkət sürəti limitini də özümüz təyin edə bilərik və ya xəritə vasitəsilə bizim hərəkət sürətlərimiz də müəyyənləşmiş olacaq. Bu onun display ilə bağlı olan məsələsidir. Sükan isə bax belə görsənir, tam 3 simli, çox gözəl dizaynda və həm də idmançını göstərən bir sükandır. Arxada olan yarpaqlar vasitəsilə manual olaraq sürətlər qutusunun idarə olunması da nəzərdə tutulub və biz əgər sükandan danışırıqsa, sükan manualdadır. Yəni bu, bax bu cür əllə hərəkət edir. Gəlirik digər texniki parametrlərə, bu zolaqlar üzrə, məsələn bunu aktivləşdirmək olur, zolağı tanıma. Üstəgəl, arxada gələn nəqliyyat vasitəsi haqqında məlumat vermək, displeyin işıqlar ayarlanması, arxa diferensialların bloklanması, sürüşmə əleyhinə və baqajın açılması salondan mümkündür. Keçək orta, konsolun orta hissəsinə. Konsolun orta hissəsində bizdə böyük bir displey yerləşir. Bu displey 3 ölçüdə gəlir. Bunlar 5, 7 və 8 düyümlüqdür. Bu 8 düyümlüq displeydir. Bunun arxasında kart yeri var. Həm proqram təminatının yenilənməsi, həm də naviqasiyanın yenilənməsi üçün idealdır. Bizdə indi Yandex xəritədir. Yəqin ki, bizə də başqa xəritələr də gələcək. Yəni, olan Navitel xəritəsi var ki, hansı ki, Hyundai avtomobillərdə. Yəqin ki, ondan istifadə eləmək mümkün olacaq. Deməli, setup düyməsini basdıqda burada həm avtomobil haqqında məlumatları əldə edə bilirik, avtomatik kontrol məlumatlarıdır, Wi-Fi nöqtə yaratma olur. Bu deməkdir ki, biz ora 3G və ya 4G daha doğrusu SIM kart əlavə etdikdə həm də internet paylaya bilərik, internet əlavəsi ola bilər. Telefonun proyeksiyası mümkündür, yəni Android Auto və ya Apple CarPlay. Bunların hamısı bu multimediyada nəzərdə tutulub. Bu deməli, kabel vasitəsilə bilirsiniz ki, işləyir. Displeyin hansı vəziyyətdə olması və məlumatları almaq mümkündür. Təbii ki, naviqasiya, əlavə klaviatura və dil və sistem məlumatlarının hamısı bu displeydə nəzərdə tutulub. Bütün nə istəyirsinizsə, yəni bu avtomobildən edə bilərsiniz. 7 düyümlüq displey monokrom displeydir. Burada yalnız Apple Car nəzərdə tutulub və yalnız kabel vasitəsilə öz məlumatlarınızı, yəni audio məlumatları displeyə ötürmək olur. O 7 düyümlüqdür. 5 düyümlüq monokromdur. Bu sadəcə olaraq radio və ya USB ilə materialların səsləndirməsi üçün nəzərdə tutulub. Əgər səsləndirmə superdir. Səsləndirmə əladır və yəni çox xoşuma gəldi və əsas elementlərdən biri isə bu ön hissənin məhz dəri ilə örtülməsidir. Bu premiumun göstəricisidir və bu fikir verin bu dizayna. Burada həm taxtadır, daha doğrusu plastikdir, taxtaya bənzər, həm yumşaq plastik örtükdür, bu ön hissədir və buranın partəmi tamamilə dəriyə örtülüb, onun premiumunu göstəricisidir. Əlavə olaraq, bak, fikirdiniz ki, biz əşyalarımızı qoymuşuq bura, belə bir əşyalar yerləşdirmək mümkündür və əlcək qabı da bax, belə bir əlcək qabıdır. Burada 2 zonalı klimat kontroldur, məlumat verməyə ehtiyacı yoxdur. Deməli, ön oturacaqların havalandırılması, qızdırılması, sükanın qızdırılması və oturacaqların yenə də qızdırılması və havalandırılması nəzərdə tutulur. Buradan enerji almaq mümkündür. USB, 200B şarj etmək üçün nəzərdə tutulur. Bax, bu şarj etmə USB-sidir, bu isə bildiyiniz adi USB-dir, hansı ki məlumatlarınızı ötürürsünüz, AUX-dur. Və ən çox xoşuma gələn məqamlardan biri simsiz avtomobildə telefonun şarj edilməsidir. Şarj olundu. Keçirik bu hissəyə. Burada 8 pilləli avtomat sürətlər qutusudur. Yeri gəlmişkən Azərbaycanın 2-4 MPI mühərrik 8 pilləli avtomat sürətlər qutusu gələcək və 6 pilləli avtomat sürətlər qutusu da var. Rejimləri bax buradan dəyişməyimiz mümkündür. Drive modu buradan dəyişirsiniz. Hündürlükdən düşdükdən yoxuşu emmə deməli köməkçisi, auto hold, artıq bilir bunu deməyə ehtiyac yoxdur. Parking köməkçisi, parkingdə arxadan gələn avtomobillə xəbərdarlıq köməkçisi, bunu basanda arxadan avtomobil gəlsə onu göstərir və bu düyməni basmaqla avtomobil hərəkətdə olur, həm qabaqda, həm yanlarda nə görüntülər varsa onu ortalığa çıxartmaq
mümkündür. Gəlin mən sizə məhz oturacaqlar barəsində danışım ki, ondan sonra biz ikinci sırada oturacaq. Gəlin mən sizə oturacaqlar haqqında danışım. Oturacaqlar çox yüksək keyfiyyətdə hazırlanmışdı. Ən yüksək keyfiyyətli dəridir və belə naxışlı və belə bir rəngli oturacaqdır. Santa Fe-də yeri gəlmişkən belə oturacaq olmayıb. Kimsə özü üçün belə deyək də onu yığırsa, yığdırırsa oturacaqları o xaric. Amma bu çox gözəl keyfiyyətli, yəni həm əllə vuranda başa düşürsən ki, burada keyfiyyət var. Bu hissəni də dəri ilə örtüblər. Bu qoltuq altının da dəri ilə örtülüb. Yəni avtomobildə maksimum dərəcədə dəridən istifadə olunub ki, onun premiumunu göstərsinlər. Məsələn, bax, onların dəmirdən olması, bu plastikdir, metala yaxın plastikdir və s. Bu isə təmiz, deməli, bərk plastikdir ki, hansı ki, köhnə Santa Fe-lərdə, yəni bundan öncəki Santa Fe-lərdə məhz bu hissədə istifadə olunurdu. Əgər buradan söhbət gedirsə, burada bir parça dəridir, parça dəridir, amma məxməri parça dəridir və mənim çox xoşuma gəldi. Yəni əl vuranda çox gözəl hisslər yaradır adamda, yəni pis his yaşamırsan. Belə bir şeydir. Keçək biz 3-cü sıraya. Gəldik 3-cü sıraya. Mənim çox xoşuma gələn bir 3-cü sıradır. Çünki biz ayaq məsafələrimizə baxırıq. Görün nə qədər ayaq məsafəsi qalır. Həm də oturacağın yanında, altında da doğrusu, onların həm önə qədər, bura qədər çəkə bilirik və ya bax, bura qədər bizim geniş bir yerimiz yaranır. Yəni biz ayaqlarımızı bu qədər aça bilirik. Arxa oturacaqların qızdırılması var, soyudulması yoxdur. Şüşələr açılıb bağlanır. Mənim ən çox diqqətimi çəkən məqamlardan biri məhz bu düymədir. Soruşa bilərsiniz ki, ay Tural, bu nə düymədir? Bu fikir verin. Qabağında olan sərnişinin narahat etmədən ki, bunu oturacağı düzət, qabağa elə, arxaya elə. Buna ehtiyac yoxdur, bunu özünüz əlinizlə nizamlaya bilirsiniz. Arxaya olan ikinci sırada fərdi havalandırma sistemi nəzərdə tutulub, amma fərdi idarə etməsi nəzərdə tutulmayıb. Burada bax, belə bir cib var və əsas məsələlərdən biri şarj etmək üçün 2 dənə USB-dir. Və 220 volt. Yəni siz avtomobilinizə PlayStation qoyub, bir displaylar qoyub, hətta PlayStation belə oynaya bilərsiniz. Yəni burada 220 volt var. Bu gözəldir. Arxası bərk plastikdir və dəri cibdir. Gəlin arxa oturacaqların dərisi keyfiyyəti haqqında da danışaq sizə. Hər şey fikir verin. Dəri ilə örtülü və yüksək keyfiyyətli dəridir. Bu mənim çox xoşuma gəldi. Yəni dəri ilə bağlı indi avtomobillər artıq Bakıda olanda siz onu həm tanış olacaqsınız, həm də əldə eləyəndə özünüz görəcəksiniz ki, çox yüksək keyfiyyətdə hazırlanıb və Santa Fe və Hyundai sevərlər bu avtomobili məncə əldə etməlidirlər. Başqa bir şey, məsələn, işıqların da tam diod işıqların olmasıdır. Onu isə tam ortada yerləşdiriblər və qısaca göstərim sizə. Yəni işıqlar dioddur. Yəni adi lampa yox. Məhz çox parlaq diod işıqlar nəzərdə tutulub, həm də ikinci sıra, üçüncü sıra üçün də o cür işıqlar nəzərdə tutulub. Avtomobildə həm də onu da xatırladım ki, yaxşı bir sistem var. Əgər sürücü avtomobildən düşərsə və avtomobildə sərnişin olarsa, bu barədə avtomobil sürücüyə məlumat verir. Bu həm avtomobilin səs çıxartması, həm də telefona notification, yəni məlumatlandırılmanın çatdırılmasıdır. Va belə, yeni Santa Fe budur. Biz indi birazdan bu avtomobili həm də yolda sınayacağıq. Avtomobilin rahatlığı nədən ibarətdir? Onların hamısını görəcəksiniz. Beləliklə dostlar, biz artıq yeni Santa Fe-nin, daha doğrusu tam yeni Santa Fe-nin sürüşünə başladıq. Bizim 8 diaqonal displeyimizdə navigasiya bizə vurublar. Biz artıq 75 kilometrlik bir yola çıxmışıq və bu 75 kilometrlik yolda indi tramvay yollarının təmiri gedir hal-hazırda Kiyev şəhərində. Bu həm də bizim üçün biraz yolsuzluq testi olacaq. Çünki bu avtomobil həm də SUV olaraq müəyyən o nahamar yollardan keçilməsində də rahatlıq verir, vermir. Onu yoxlamaq üçün yaxşıdır. Amma bizi irəlidə təbii ki SUV olaraq yolsuzluq şəraitində testlər də gözləyir. İlk olaraq nəyi deyim sizə? Çünki məndə 2018 Santa Fe-dir. Belə deyək də sonuncu gördüyünüz Magikan-dır. Artıq bu Santa Fe isə onun tam birbaşa sələfi sayıla bilər. Deməli belə, bu Santa Fe-nin soruşa bilərsiniz ki, səndəki ilə bir il fərqləri var. 2018, bu da 2019 model gedir. Nə fərq var? İlk olaraq mən sükandan başlamaq istəyirəm. Sükan olaraq sükan materialı daha yumuşaqdır, daha belə ergonomikdir və sükanın özünün belə deyək də 3 simli dizaynı
O əvvəlkinin tamamilə fərqlidir. O birisində daha çox plastik var idi və belə deyək də süni dəri də çəkilmişdi üstünə. Bax belə belə dizaynda deyildi. Yəni klassik bildiyimiz Santa Fe dizaynında idi. Daha sonra bu ön hissənin dəridən olması və səs udması o birisindən bir balaca fərqlənir. Yəni yaxşıya doğru bir balaca fərqlənir. Məsələn mən indi nahamar yollarla gedirəm. Bu artıq biz təxmini sizə deyim 12-13 dəqiqədə yoldayıq. 1 saat 50 dəqiqəlik yolumuz qalıb. Bu yollar ərzində, bu idarəetmə ərzində mən askımı belə özüm üçün müqayisə edirdim, təhlil edirdim ki, nə qədər yumşaqlıq və nə qədər sərtliyi var. Maşın əvvəlkindən daha yumşaqdır, daha yumşaqdır. Amma bir dənə məsələ var. Askının özü isə, yəni yolu hiss etmə askısı və nahamarlıq getməsi elə eyni cür qalıb. Yəni narahatlıq yaratmır, amma eyni hissiyatı yaşayıram. İndi bizim sürətlənmə imkanımız hələ ki yoxdur. Biz sürət yığa bilmirik. Bunu biz müəyyən edilmiş marşrut üzrə edə biləcəyik. Yəni ilkin təəssürat mənim üçün budur ki, bu avtomobil irəliyə doğru atılmış çox yaxşı bir addımdır, premiuma doğru. Həm qabaq sərnişinin ölçüsündə oturacağında ölçüsündə 10 mm, 4 mm orada fərq var. Arxa sərnişində 10 mm fərq var. 42 mm-ə qədərsə tam 3-cü sırada əyləşən sərnişin üçün böyük genişlik yaranır. Ona görə təkər bazasının artması həm də avtomobilin özünün böyüməsinə gətirib çıxarıb, həm enində, həm də uzunluğunda böyüyüb. Qarşımda isə mənim belə çox sevindirən bir proyektordur. Sözün açığı Hyundai avtomobillərində proyektor yəni indiyənə qədər yox idi. Biz onu gözləyirdik və artıq Santa Fe-də bu premiumda sözün açığı Santa Fe premium adı barədə düşünülüb əslində, amma sonra bunu üzərində çox dayanmadılar ki, Santa Fe arxasına premium sözü əlavə eləyək və Grand Santa Fe-ni yığışdırdılar. Yalnız Santa Fe oldu. 5 nəfərlik və 7 nəfərlik. Və 2000-ci ildən bu yana bu Santa Fe-nin bəlkə də ən yaxşı nümunələrindən biri sayıla bilər. Bax biraz sürəti yığdım. Bu arada bir dənə üstünlüyünü deyim sizə. Məsələn, 2018 Santa Fe-də qazı verəndə mühərriki içəridə hiss edə bilirsən. Burada isə çox da yəni o hissiyatın olmur. Yəni təbii ki, mühərrik bir qədər sürəti yığır. Sən onu istəyirsən ki, motorun səsi gəldi və s. amma o birisindəki kimi deyil. Yəni daha yaxşı izolyasiya malikdir. Təbii ki, dərilər, parçalar falan hamısı rol oynayır. Dediyim kimi, displeydə biz həm avtomobilin özünün vəziyyəti, zolaqlar üzrə hərəkət vəziyyətini, həm naviqasiyanı və hansı istiqamətdə hərəkət edəcəyimizi belə görürük. Əsas məsələlərdən biri. Burada bir düymə var. O düyməni basandan sonra biz arxamızda, önümüzdə, ətrafımızda baş verən prosesləri 360 dərəcəli kamera ilə görürük. Yəni bu premiumun əsas göstəricilərindən biridir. Sürücünün kontrol edilməsi var. Bu nədir? Sürücünün hərəkətlərində diqqətsizlik yarandığı zaman bunu avtomobil hiss edir ki, bu deyəsən ləngər vurur, deyəsən yuxusu gəlir, deyəsən diqqətsizdir. O zaman avtomobil hətta o əyləcləməni də kontrol altına ala bilir. Yəni minimum qəzaya düşmək imkanı yaradır sizə. Yəni nə eləmək istəyirsən, yəni qəzaya düşmək istəyirsən, maşın sənə təbii ki imkan verməyəcək qəzaya düşməyə. Bu baxımdan, yəni təhlükəsizlik baxımından konfet. Avtomobil özünü necə formalaşdırır? Əslində avtomobilin mövqeləndirilməsi sırf ailəyə yönəlik bir deməli mövqeləndirmədir. Sırf ailə ilə bağlı olan mövqeləndirmədir. Yəni ailənlə daha keyfiyyətli vaxt keçir. Yəni slogan olaraq bu cürdə seçilib ki, ailənlə daha çox vaxt keçirməlisən, maşın ona görə genişdir, maşın ona görə rahatdır ki, ailən daha rahat yerləşsin, uşaqlarla və s. Mən öz avtomobilimlə səyahət eləməyi sevirəm. İndi Santa Fe bu dəqiqə Bakıda olsaydı, mən onu götürəcəkdim. Çünki mən tətilə çıxıram və mən bu tətili Türkiyədə keçirtmək istəyirəm, amma avtomobilimlə gedəcəm. Avtomobillə getdiyimə görə də mənə məsələn bu Santa Fe qəşəng əlverişli olardı, çünki bilirəm ki, bunun həm deməli xəritəsi, müəyyən deməli funksiyaları məhz Türkiyədə daha yaxşı mənim üçün ola bilər, nəinki Azərbaycanda. Müəyyən təbii ki, bazardan asılı olaraq müəyyən funksiyaların kəsilməsi olur. Bu sırf bazara bağlı olan bir məqamdır. Amma bu dünənki konfransda məlumat verdilər ki, Hyundai şirkəti maksimum sayda daha tez tezləşdirmək istəyir ki, bu deməli
funksiyalar həmin o bölgələrdə də aktiv olsunlar. Yol boşaldı, biraz sürətimizi yığaq. Mühərik həmin mühərikdir, amma səs o həmin səs deyil. Bu arada mən sizə məlumat verim. Əla. Həm güzgüdə, həm head displaydə sağda və ya solda maşın olması haqqında məlumat olur. Yəni, sən onu güzgüdə görürsən və displaydə də ona görə çıxır ki, və qarşındakı displaydə ona görə çıxır. Dəqiqədən bir güzgüdə onu diqqət etməyə bilərsən, gözlə sataşmaya bilər, amma qarşında artıq sağda və solda avtomobil olduğunu displaya məlumat yığır. 3 rejimi var, komfort, sport və eko rejimi. Askının işi ilə ona uyğun onlar olur. Məsələn, ekoda bu 50-50-yə askıya paylanma, anların paylanması mümkündürsə, sport və komfortda daha çox ön hissəyə diqqət ayrılır. Amma daim işlək olan 4x4 sistemi çalışır. 4 təkərin 4-ü də bu sizin rahat və təhlükəsiz hərəkətinizi təmin edir. Yəni, avtomobilin həm salonu, həm idarə etməsi haqqında məncə bu qədər. Ətraflı mən sizə avtomobil haqqında məlumat verdim. Həm dizayn, həm arxa oturacaqlar, həm baqaj həcmi ilə bağlı. Sırf ailəyə yönəli bir avtomobil. Mənim özümün seçimimi soruşursunuz ki, Tural, sən özün alarsan mı? Bir, məndə Santa Fe-dir. İki, yeni Santa Fe məndə olmalıdır. Çünki bu telefon kimi bir şeydir də. Yəni, sən telefonu alırsan, təzə modeli çıxır, üst modeli çıxır onun, elə həmin marka və sən yenə də telefonu həmin markanın üst modelinə keçirsən. Daim, belə deyək də, öz sadiqliyi qoruyursun. Mənim üçün sırf belə deyək də, ailə sahibi olduğuma görə, mənim və böyük ailəm var, mənim atam, anam, deməli, bacım, uşaqları, onların hamısını bir maşına doldurmaq lazımdır. Ona görə mən avtobus ala bilməzdim. Dək, Santa Fe-ni seçmək qərarına gəldim. Mənim üçün super bir maşındır və mən hesab edirəm ki, hər bir şəxs də əgər siz ailə avtomobili axtarırsınızsa və sizə uyğun avtomobil axtarırsınız, həm qiymət, həm keyfiyyət, artıq Hyundai dediyim kimi premiuma doğru əlcək atırsa, rahat bir avtomobil üçün mən sizə Santa Fe-ni tövsiyə edirəm. Mənim üçün çox asandı idi əslində bu icmalı bu dəqiqələrdə hazırlamaq, çünki məndə Santa Fe-dir. 2018-ci ilin Santa Fe-sini müqayisə etməyə deməli materialım var. Bundan öncəki videolarımızda Santa Fe, yəni 2018 Santa Fe testinin aşağıda linklər var. Oradan izləyə bilərsiniz. Özünüz üçün tam müqayisə eləmək üçün, amma videonun içərisində təbii ki biz bu müqayisəli təhlili də təqdim edəcəyik. Deməli dostlar, biz düz yolda avtomobilimizi sürdük, sürətimizi yığdıq və siz bu avtomobilin müəyyən sürətlərdə nələrə qadir olduğunu çox rahat formada bizimlə bərabər müşahidə etdiniz və gördünüz. İndi isə biz bu avtomobili həm də yolsuzluq şəraitində sınayacaq. Bəli, bu avtomobil SUV olaraq daha çox şəhərdə istifadə olunur. Amma bu demək deyil ki, axı bu yolsuzluğa girə bilməz. Bu avtomobil yolsuzluq nədir? Hətta yolun mövcud olmadığı yerlərə girə bilər. Bizim artıq birinci daxil olduğumuz yer meşənin içərisində tam torpaqlıq olan bir yerdir. Biraz torpaq özü də belə dərin bir torpaqdır. Tez parçalana bilən qumdur. Burada avtomobil özünü necə hiss eləyir? Biz artıq sport rejimindəyik bu arada. Həm motorun güc işləmə rejimi dəyişir. Yəni hələ ki böyük bir belə deyək də narahatlıq hiss eləmirik yolun özünün də şəraitindən asılı olaraq. Və indi biz bir palçığa gələcəyik və bu palçığa qalarıq yoxsa yox? Gedək. Burada palçıq var. Ənənəvi. Hoppa. Burada palçıq var. Ukrayna palçığı, faşist tanklarının qaldığı palçıqdan SUV olaraq Santa Fe keçir. Yəni bizim üçün də bizdə belə dərin palçıq rayon yollarında bəlkə olar. Yəni o qədər də yəni dağlarda falan da olar. Birinci mərhələni keçdik. Növbəti burada bizə tapşırıq veriblər ki, saatdə 30 km-dən çox getmək olmaz sürətə olaraq və verilmiş istiqamətlər üzrə hərəkət eləməliyik. İndi hal-hazırda aktiv o 4x4 sistemi çalışır. Avtomobildə qeyd elədiyimiz kimi o aktiv olur həmişə və təbii ki, yolun şəraitindən və rejimindən asılı olaraq o askıda gücü həm qabağa, həm də arxaya müəyyən faizlərlə ötürür. Müəyyən hissələr var ki, orada qabağa daha çox aksent edir.
Oradan daha bir. Yani kimisə sabah sualı olsa ki mən yolsuzluq şəraitində avtomobilimi sürə bilərəmmi? Təbii ki, şinləri doğru seçməklə edə bilərsiniz. Yəni yay şinləri ilə palçıqlı, çox dərin yarğanlar və s. keçə bilməyəcəksiniz. O zaman təkəriniz də məhv olacaq, avtomobilinizə də ziyan vuracaqsınız. Adətən bu cür şəraitdə təkərin şinin dəyişməsi önəmlidir. Rezin qatı daha qalın olmalıdır və xüsusi protektor naxışları olur onun ki, avtomobilin yerlə təmasını təmin edir. İndi yenə də bir daha dərin bir palçıq var. Hoppa, qəşəng getdi. Çıxartdı özünü. Qalaqda deyəsən, batıb qalıblar. Və biz dərin bir palçıqlı bir yerə girəcəyik. Görək maşın orada necə keçəcək. Və çəkirlər. Bizi çəkirlər, kino göstərəcək. Hoppa. Getdi. Getdi. Biraz eşdi, amma getdi. Bizim hələ təkərlərimiz sırf bu yol üçün uyğunlaşdırmış təkərlər olsa. Maşın çox zirvələr fəth edə bilər. Biraz ədəbi cümlələrlə fikrimizi izah etsək də. Yəni, avtomobil bu cür şəraitdə verilən tapşırığın öhdəsindən çox yaxşı da gəlir. Düzdür, biraz maşında gerilənmələr olur. Olması da təbiidir. Biz şeydə deyilik. Yəni, stabilizasiya olunmuş avadanlığın içərisində deyilik. Amma böyük bir narahatlıq falan da yaşamırıq ki, ay, nə bilim, ayağım ağrıdı, böyrəyim düşdü, qabırğam qırıldı, başlarım dağıldı. Belə şeylər də yoxdur. Yəni, maksimum dərəcədə avtomobilin banı yerdə olan nahamarlığı udubmağa çalışır ki, sən onu bədəndə çox az hiss edəsən. Və bu baxımdan, məncə, Santa Fe-nin bu gücünə heyran qalmamaq mümkün deyil. Dediyim kimi, mən həm bundan öncəki iki avtomobilimdə bu cür şəraitdə sürmüşəm və bundan öncə də yəni, bir neçə marka ilə də yolsuzluq şəraitində avtomobil idarə etdiyinə görə nəyin nə olduğundan az çox xəbərim var və yaxşı mı keçir həmin yolsuzluğu, yoxuşa qalxılma olsun və ya avtomobildə palçığa, yarğana düşməkmə olsun, bunların ötəsindən gəlir. Qabağımızda olan yoxuşu aşmaqdır və nahamar yolsuzluq, bu təkcə asfalt deyil, aşmaqdır və kifayət qədər yaxşıca bu avtomobil onun öhdəsindən gəlir. Əgər siz Santa Fe alanda mən rayona, nə bilim, kəndimizə getmək üçün istifadə edə bilərəmmi sualı verirsinizsə, bəli, CV olaraq Santa Fe bunun öhdəsindən gələcək. Bu qədər. Avtobaz bugünlük bitir. Növbəti videolarımızda görüşərik. Qismət olsun.